yeri gelmişken. Koruyucu əlcəklər, koruyucu maska, koruyucu üz örtüyü və yaxud üz örtüyün əvəzinə koruyucu eynəklər istifadə oluna bilər. Bu sterilizasiyada mühüm amillərdir, yəni xəstə həkim iş zamanı diqqət olunması amillərdir. Ondan sonra bütün alətlərimiz sterilizasiya keçmiş, avtoklavda sterilizasiya keçərək paketlənmiş şəkildə olur və bu paketlərin arxasında indikator olur. Bunlar sterilizasiyadan öncə göy rəngdə olur. Sterilizasiya keçdikdən sonra qara rəngə çevrilir. Əgər iş zamanı hökmən baxmaq lazımdır. Əgər qara rəng olubsa, biz bunu aça bilərik. Əgər olmuyorsa, deməli bu steril deyil. Hal-hazırda bu alətlər hamısı tam steril alətlərdir. Ona görə biz arxayınlıqla işimizə davam edə bilərik. Burada xüsusi bir nabordur. O naborun içərisində müayinə güzgüsü, müayinə zondu, pinset, sonra dolğu qoymaq üçün xüsusi alətlər var ki, hamarlayıcı, ştoferlər istifadə olunur. Burada otaq şəraitində isə deməli xəstə qəbul olunmazdan öncə kreslo, stomatoloji kreslo dezinfeksiya olunur xüsusi məhlullarla. Harada ki, həkim əli ilə təmas edir, həmin nahiyələr xüsusi qoruyucu bariyerlərlə bağlanır ki, hər pasientdən sonra onlar açılaraq dəyişdirilir. Deməli, alətlər stomatologiyada 3 qrupa bölünür. Kritik alətlər, yarım kritik alətlər və qeyri-kritik alətlər. Kritik alətlər o alətlər hesab olunur ki, qanla birbaşa təmas edən alətlər. Stomatologiyada o zaman xəstəliyə yoluxa bilər ki, klinik şəraitdə həmin sterilizasiya qaydalarına düzgün əməl olunmasın. Alətin üzəri tam təmizlənmədikdə orada qan ləkəsi qalarsa və həmin alət yenidən başqa xəstəyə istifadə olunarsa, burada infeksiyanın keçmə riski yüksəkdir. Və yaxud xəstə getdikdən sonra növbəti xəstə üçün otağa hazırlanarkən həmin sterilizasiya şərtləri pozularsa, həmin protokollara doğru əməl olunmazsa, xəstələr yoluxa bilərlər. Əgər həkim səhlənkarlığa yol verərsə, bu zaman ola bilər. Özünüz klinikaya daxil olanda gördünüz ki, müəyyən baxır geyinmək lazımdır və yaxud bunlar artıq klinikanın təmizlik şəraitindən xəbər verir. Xəstələr üçün onu deyə bilərik ki, yəni xəstələr tələbkar olmalıdırlar. Həkimlərin əlcək geyinməsinə qədər, yəni tələbkar olmalıdırlar xəstələr. Və xəstələrimizə bir şey deyərdim ki, müəyyən infeksiya daşıyıcı riskli xəstələr vardır ki, hansılar ki, onlar stomatologiyaya gələn zaman müayinəyə gizlədirlər. Yəni, öz infeksiyalarını. O, bu zaman yanlışlığa yol vermiş olurlar. İnfeksiya daşıyan xəstələrə biz daha ciddi yanaşırıq. Yeri gəlmişkən.